Ermənistan Xarici İşlər Nazirliyi Azadlıq Radiosunun sorğusuna cavabında bildirib ki, İrəvan Minsk prosesinin ləğvi məsələsinə sülh müqaviləsinin bağlanması kontekstindən baxa bilər. Mövzu ilə bağlı Qlobal İnfaz'da danışan politoloq Elxan Şahinoğlu deyib ki, rəsmi İrəvan Minsk qrupu məsələsində israr etmir. Sadəcə, bir tərəfli güzəşli olmasın deyə bu mövzunu danışıqlarda alver predmetinə çevirmək istəyir. Yəni, demək istəyirlər ki, biz sizin istəyinizə uyğun olaraq Minsk qrupundan imtina etsək, bunun qarşılığında siz də bizim istəklərimizdən birini yerinə yetirməlisiniz. Ermənistan hökumətinin əsas istəklərindən biri budur ki, Azərbaycan ordusu şərti sərhəddəki strateji yüksəkliklərindən geri çəkilsin. Bu, mümkün deyil. Birincisi, sərhədin müəyyənləşməsi prosesi illərlə uzanacaq və bu, sülh sazişindən ayrı aparılan danışıqlar prosesidir. İkincisi, Azərbaycan ordusunun nəzarət etdiyi strateji yüksəklikləri Minsk qrupundan imtina bəndi ilə tərəzinin eyni gözünə qoymaq olmaz. Birinci, dəfələrlə ağır gələcək. Ermənistanın Minsk qrupundan imtina etməməsinin Azərbaycana böyük zərəri yoxdur. Strateji yüksəkliklər isə bizə Ermənistan üzərində böyük üstünlük qazandırıb. Bundan imtina mümkün deyil. Ermənistan hökuməti Azərbaycanla sülh sazişi imzalamaq istəyirsə, konstitusiyasında ölkəmizin ərazi bütövlüyünə iddianı əks etdirən bəndlərdən imtinaya hazırlaşmalıdır. Bizim üçün konseptual məsələ budur. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.